Çətin yolların, aşılmaz dağların, keçilməz çayların yoldaşıdır onlar. Dayananda şəlalə saçları üzünə tökülən gözələ, yeriyəndə cəsarət dolu gəncə bənziyirlər. Qaçanda düşmən üstünə şığıyan döyüşçünü xatırladırlar. Eyni yerdən gəlib hamısı, eyni göllərdən su içiblər, eyni dağların ətəyində ot duyublar, eyni yollarda toz-tozanaq qaldırıblar. Qarabağda. Qarabağ atlarıdır onlar, bizim atlarımız, atalarımızın, babalarımızın ən yaxın sirdaşı. Qarda, çovğunda, bir an belə öz sahiblərini yarı yolda qoymayan qəhrəman atlar. Uzun yolları kəsə eləyən yel qanadlı Qarabağ atları. Qaçanda saçları dəniz dalğaları, addımları ildırım sürəti, gözləri qaranlıq gecə, meşə ətirli, dağ qoxulu atlarımız. Dosta güvən, düşmənə qorxu yayan ehtişamlı atlar. Babalarımızdan bizə miras qalan igidlik salnaməsi. Neçə-neçə savaşdan qəhrəmanları sağ çıxaran mələk xislətli Qarabağ atları. Bugün də bizimləsiz. Otuz ildən sonra Qarabağa, durna gözlü bulaqlardan su içməyə, dağlarında qaçmağa, yamaclarında otlamağa gedirsiniz. Cıdır düzü sizi gözləyir.